ancak narahat olmayayım, bazı bir iğnedir. Çok küçük bir iğneden burası. Yani keyleştirin evvelce. İncitme de iğne? Yok. Yok. Yaxşı. İndi ikinci bir iğneyi batıracağım. Bu iğneyi batıran vaxtı balaca bir əndi teri saxlayın. Bu iğneyi batıran vaxtı balaca bir ağrı kimi hiss olunabilir. Oldu. Eyni görüntünü bir də monitorda izləyək. Monitor göstərilmək olmasına. Bu üstdəki mənim iğnəmdir. Altdakı damardır. İğnəni damara daxil edəcəm. Artıq iğnə damarın içində girdi. İğnə damarın içində girən kimi buradan başladı qan gəlməyə. Şimdi bizim telimizi saldı. İncə bir tel saldı. İndi həmin teli çıxardıram. Lazer katetini salmaq üçün hazırlıq gelir. Balaca bir sahəni keyləşdiririk. Yaş neçədir sizin hanım? 48-ə keçmişdir. 48-ə keçmişdir. Damar genişlənməsi neçə vaxtı var sizdə? Neçə vaxtı görürsünüz bunları? Çox sorayım. Anam biraz paralı şeydir, bir yazılmışlar. Həm ağır iş məsələsi var, həm də genetik ağırlıcıdır. Şəkər idi, çox kötü. İndi burada dəridə balaca bir 2 milli harcı ölçüdə bir dəli açacağım. Həmin sahədə intradüsyer dediyimiz xüsusi bir plasmas boru var. Hansı ki lazer katetini salmaq üçün. Telin üzərindən sürüşdürməklə həmin lazer daha doğrusu intradüsyeri içəriyə doğru yer edəcəm indi. Yerli keyləşdirmədir. Narkoz filan heç bir şey yoxdur. Daha sonra isə lazer katetrimizi daxil edəcəyik. İki həlqəli lazer katetridir. Biolitek 1470 nanometr. Lazer katetrini daxil edirik. Eyni zamanda monitorda onu müşahidə edirik indi. Monitorda həmin cindən daha yaxşı olaraq görüntü aydın görülsün. Monitorda indi damarın içərisində bazı bir ışıltılı sahə gördük. Bu lazer telidir. Belə görüntünü bu formaya kesirsək daha aydın bir teli görə biləcəyik indi. Üstdəki bizim lazer telidir. Önə arxaya doğru hərəkət etdiyimiz lazer telidir. Həmin teli problemin başladığı düz nöqtəyə qədər mən indi yerləyəcəm. Şaxı yuxarıya doğru gedibdir. Təkrar bir də şax teli gelişin idarə edəcək. Şax hədən deyil, amma burada bura kimi çəkin geri. Bura kimi geri çək. Geri çək. Bura qədər. Geri. Açsın. İndi burada. Yaxşı, bir saniyə. Aha, teli ötürüldü. Telin gelişatını izləyəbilirsiniz. Aha, ötür. Evet. Tel dayandı. Ötür, biraz da yavaş. Demek ki, telin ucu geldi. Səthi venanın dərin venaya açıldığı hansı ki, safenofemoral birləşmə deyildi. Düz son nahiyə qədər, yəni damarın başladığı köşə qədər gelikdi. Ondan sonra isə bir neçə dənə keyləşdirici iğnə vuracaq. Görürsünüz, tam rahatlıqla bu iş görülür. Heç bir narkozdur, kəsikdir, tikişdir olmadan, qanitirmə olmadan və bütün prosedur da iğnə böyüklükdə bir dəlikdən icra olunur, o baxımdan infeksiyalaşma, yəni kəsik olmadığı üçün, cərrahi bir travma, yara olmadığı üçün infeksiyalaşma riskimiz də prinsipcə yox dərəcəsindədir.
Bütün əməliyyat boyu monitor arxasında bu icra olunur. Monitora təkrar bir də göstərək. Lazer katetrini görürük. İndi mən lazer katetrinin üstündə altında maye var. Təkrar ikinci bir iğnəni daxil edəcəm. Orada mayenin daxili damar boyunca iğnəni daxil edəcəm burada. Bu mənim iğnəmdir. Üstdə gördüyümüz. Aha. Bu üstdəki mənim iğnəmdir. O iğnəni damarın altına da, üstünə də girəcəksən. Təkrar iğnəni üst nahiyyənə yerdəcəm. İğnənin hərəkətini görürük. Üstdəki mənim iğnəmdir. İğnənin batmasını pasiyent istəyə bilir sadəcə. Bu ağrı verə bilir, mənim hərəkətimdir. Sadəcə şişmə hissi var. Düz problemin kökü olan sahəyə qədər mayeni vurduq. İndi yenə bu hissəni göstərək. Və axırıncı iğnəmizi daxil edəcəyik. Bu hissəni göstərək. Məsələn, üzülür. Boş. İstənilən görüntü budur. Boş saxla sadəcə. Göstərdim, boş saxla. Axırıncı iğnəni daxil edirəm. İğnə nazik bir iğnədir. Uzunluğu böyük bir görsə belə, yenə çox incə bir teldir. İğnə batan anda pasiyent ağrı hiss edə bilər, sonra dərhal ağrı hissi itir. Hardasa bir damarın əməliyyatı bir 15 dəqiqə yaxın bir vaxtımızı alacaqdır. Axırıncı işləmləri görürük. Ondan sonra atalafa qutlanacaqdır. Ondan sonra əməliyyatın lazer hissəsində başlayacaq. İşin dürüstlüyü baxımından, arxancılıq baxımından pasiyentdən bir daha lazer katetinin harada yerləşdiyi dəqiq görməkdən ötürü qarının köpürtməsini xahiş edəcəm. İndi qarınızı bir dənə köpürdüm, gücənin. Gücənin, maksimum dərəcədə gücənin. Qarınızı boş aldım indi. Lazer katetimin ucu gerilədir. Onun ucunu biraz daha da irəli götürmək lazım gəlir. Qarınızı boşaldım. Boşaldım. Rahat olun. İndi bir də təkrar köpürdüm qarınızı maksimum dərəcədə. Boşaldım bir daha. Bizim dərin veynamızın girdiyi problemi sahəmiz. Təkrar baxacaq işin arxayına baxımına. Tam əmin olduqdan sonra əməliyyat başlanacaqdır. Təkrar bu hissəni göstərirsiniz. Hadi. Yaxşı, baxacaq indi. İkisini yaxşı olacaq. Hansını bəyənsən, bəyənməsən, yenə aldıraq biz. Baxaq böyük. Yaxşı. İkisini də su dökmüşəm. Çox sağ olun. Təkrar baxmaq lazımdır. Çünki işin ən vacib məsələsi bu nöqtədir. İndi qarnınızda ağrı deyil də bir şey hiss edə bilərsiniz. Səs eşidə bilərsiniz. O səs sizi qorxutmasın. Qapım var burada. Səs var. Qorxulma səsi demişəm. Bütün gelişat boyu geniş
şərt qoyum. İzlənəcəkdir, qoşulacaq. Yoxdur abi. Əla. Qoş. Aha. İndi buranı təkrar bir də göstərək. Bayaq lazer katetrini geri etmək üçün olan intradüsterin bir hissəsini geri çəkdim damarın içərisindən. Lazer katetrimiz hal-hazırda burdadır. Və ekstraktor adlanan cihaz vasitəsilə özü millimetr dəqiqliklə enerjini bərabər paylamaqla lazer katetrini ki biz yer etdik. İndi lazer katetrini geriyə doğru çəkir. Bu əməliyyat hər zaman deyilir. Kəsik dikiş olmadan yerli keçməklə icra olunur. Xəstə əməliyyatdan sonra klinikada qalmır. Əməliyyatdan dərhal sonra durur. 1 saat aktiv şəkildə gəzir. 1 saat gəzəndən sonra öz normal iş rejiminə davam edir. Ağrı yoxdur ki. Nə zaman ağrı olarsa pasiyent bizə deyəcək, o zaman əlavə ağrı kəsici iynə əlavə edəcək. Amma hal-hazırda yoxdur. Olacağını da düşünmürük, sadəcə işin ehtiyatı baxımından bunu edirik. Varikoz xəstəliyinin bu ayaqda gördüyünüz göy işarələr nədir? Problemli damarın əsas magistral olan hissəsi buradadır. Buradan sonra damardan, hansı ki indi lazer əməliyyat etdiyimiz damar ki var, düz damar, oradan qıvrım şaxələr çıxırdı. Həmin qıvrım şaxələri işarələmişik ki, bunları mini frevektomiya dediyimiz kəsik dikiş olmadan yenə də yerli keyləşdirməklə iynə boyda dəliklərdən xaric edəcək buradakı damarları. Həmçinin sol ayağında da bir damar indi əməliyyat edəcək. Əməliyyat bir daha deyilir, hər hansı kəsik, dikiş olmadan icra olunur. İstər damarın ölçüsü 1 cm olsun, istər 4 cm olsun, fərq etməz. Heç bir kəsik, dikiş aparılmadan icra olunur. Xəstəlik necə bir üzə verir? Yəni, adətən pasiyentin 20-30 yaş, 20 yaşında adətən ayaqda bir kiçik qıvrım damar kimi müşahidə olunur. Bir çox halda xanımlar buna diqqət etmir, sadəcə bir kosmetoloji bir problem kimi hesab edirlər. Zamanla həmin problem irəliləyib, iynəlidir. Zamanla həmin problem irəliləyib də hamiləlikdən sonra daha çox özünü biruzə verir, daha qıvrım damarlarda müşahidə olunur. Eyni zamanda ağır fiziki iş plan bu qıvrım damarların daha sürətlə qabarıqlaşmasına təmin edir. Yəni, varikoz xəstəliyində hamiləlik bilavasitə səbəb olması çox azdır. Yəni, əsas olaraq burada duran amil genetik bir faktordur. Amma hamiləlikdir, ağır fiziki yükdür, uzun müddət ayaq üstə qalmaqdır. Bu prosesin sadəcə qabarıqlaşmasını, özünü biruzə verməsini sürətləndirir. Əməliyyat bütün gedişat boyu monitorun arxasında izlənməklə icra olunur. Pasiyent əməliyyatdan sonra gözləyəcəyi rejim 2 ay müddətində 15 kilodan artıq, 20 kilodan artıq yük olmamalıdır. Və bir daha deyim, əməliyyatdan dərhal sonra qalxıb 1 saat, saat yarım müddətində aktiv şəkildə gəzir. Ondan sonra normal iş rejimə davam edə bilir. Əməliyyatdan 5-6 ay sonra hamilə qalmaq mümkündür. Əgər varikozu olan bir xanım hamiləlik planlaşdırırsa, əvvəlcə damar problemi aradan qaldırılması, sonra hamilə qalması məsləhətdir. Hamilə qaldıqdan sonra təkrarlana bilərmi? Əgər əməliyyat düzgün icra olunubsa, radikal icra olunubsa, əməliyyatdan sonra təkrarlana bilməz. Hə, əlbəttə ki, pasiyentin sağ ayağı əməliyyat olunur, sol ayağında bu problem yarana bilərmi? Yarana bilər. Hərçənd bu məsələdə hamiləlikdən öncə Doppler müayinə vaxtı prognostik olaraq ehtimal edilə bilir. O zaman pasiyentə profilaktik tövsiyələri olunur. Yəni, bir insanın bir dişi çürüyürsə, oturub gözləmək lazım deyil ki, 32 dənə dişin 32-də çürüsün və ya 5 dənə artıq çürüsün, ondan sonra həkimə keçsin. Burada da prinsip eyni şeyin üzərindədir. Artıq əməliyyatımız bitdi.
Bu bizim girdiğimiz delikdir. İndi o. Bu bizim lazer katetrinin girdiği delikdir. Bu bizim lazer katetrimizdir. İki həlqəli lazer katetri. Belə daha bir aydın görə bilirik. Əməliyyat yerli çəkməklədir. Ayağınızı büküb açın, zəhmət olmasa. Üç aç, üç aç. Heç bir köməkli olmadan pasiyent tam rahat ayağını büküb aça bilir. İnşallah sol ayağında əməliyyat edəcək bu qaydada. Ondan sonra pasiyent durub adi qayda öz işinə gücə davam edəcək. Çıxardı. Ay maşallah. Pasiyent özü də möcüzə sevinir. Mən axşamdan heç kim yata bilmirəm. Stop edin.